Ben Etibar İmamoğlu, Hacıkabir rayonu. Buradan şehit ailelerine, gazi kardeşlerime ve öz aileme selam gönderirim. Azərbaycan Respublikasına xidmət edirəm. Şəhidlik adına ucalan oğul. Bu eldən, obadan güc alan oğul. Babanın adıyla çağırıldı adın. Bu adı emməyə heç vaxt qoymadın. Etibarlı çıxdın bu doğma yurda. Harda lazım idin, sən oldun orada. Vətənin ən ağır, çətin günündə dayandın hünərlə düşmən önündə. Vətən bölünməzdir dedin, söylədin. Bu yolda sinəni sipər eylədin. İllərlə vuruşdun bu amal üçün. Düşmənə göstərdin qeyrətin gücün. Şuşamızdan gəldi səsin, sorağın. Sənə yaraşırdı əsgər yarağın. Hayqıran səsinlə lərzə salardın. Düşmənin canını belə alardın. Ancaq ömür sənə vəfa etmədi. Böyük arzuların başa yetmədi. Namərd gülləsindən ömrün dayandı. Vətən torpağı isə qana boyandı. O günü, o dəmdə sanki bir anlıq qara su elinə çöktü qaranlıq. Bir şəhid sorağı car oldu elə. Dözüm də, səbir də yar oldu elə. Orada candan keçib neçə şəhidim. Mahirim, Vüqarım, həm də Əhmədim. Bu xəbər əymədi el vüqarını. Torpağa tapşırdı etibarını. Bu dərd ürəklərə vurdu 100 yara. Tanrım, bir də qıyma bu cavanlara. Ey şəhid oğlumuz, şəhid balamız, zirvəyə ucalan vüqar qalamız. Səndən bu ocaqda yadigar qalan, beşikdə uyuyan, o körpə balan, nə vaxtsa boy atıb böyüyəcəkdir, o zaman dil açıb, o deyəcəkdir. İgid bir atanın övladıyam mən. Unutmaz nə elim, nə də ki vətən.